Investaz İnvestisiya şirkəti sizi salamlayır. Çərşənbə axşamı Amerika Mərkəz Bankının sədri Janet Yellenin Amerika senatorluğunda çıxışından sonra dollar dünya valyuta birjalarında aparıcı valyutalara qarşı qismən bahalaşıb. Janet Yellen Amerika iqtisadiyyatında cari vəziyyətin davam etməsi fonunda faiz artımını labüd hesab edir. Dəqiq tarix haqqında danışmasa da faiz artımının gecikdirilməsinin artıq tərəfdarı deyil. Qeyd etmək lazımdır ki, Federal Ehtiyatlar Sisteminin faiz dərəcələri ilə bağlı növbəti iclası mart ayının 15-də keçiriləcəkdir. Beləliklə, dünya valyuta birjalarında avro-dolların məzənnəsi çərşənbə axşamı Amerika sessiyasının 1.0560 səviyyəsinə kimi ucuzlaşmışdır və 1.0530 səviyyəsinə kimi də ucuzlaşa biləcəyi proqnozlaşdırılır. Bununla yanaşı bugün Bakı vaxtı ilə saat 14:00, 17:30 və 19:30-da müvafiq olaraq Avrozonada xarici ticarət balansı, Amerikada yanvar ayı üzrə işçi səviyyəsi və neft ehtiyatları ilə bağlı məlumatlar investorların diqqət mərkəzində olacaqdır. Bu məlumatlar fonunda dünya valyuta bazarlarında aktivliyin artacağı gözlənilir. Investaz İnvestisiya şirkəti sizə ticarətinizdə uğurlar arzulayır.